Braziliyanın Pripa bölgəsində 26 günlük əkiz uşaqlar evdə saxlanılan laborator cinsli it tərəfindən parçalanaraq ölüblər. Milli az xəbər verir ki, hadisə ananın səhlənkarlığı üzündən baş verib. Belə ki, ana qonşu ilə söhbət etdiyi zaman Anni və Analu adlı əkizlərin təhlükəsizliyini unudub bir müddət sonra ağlamaq səsi eşidən ana içəri qaçsa da uşaqlarını xilas edə bilməyib. Xəstəxanaya çatdırılan körpələri edilən bütün müdaxilələrə rəğmən xilas etmək mümkün olmayıb. İtin qısqanclıq nəticəsində uşaqlara hücum etdiyi ehtimal edilir. Elayn və Regis Novais adlı cütlüyə 9 ildən sonra valdein olmaq nəsib olmuşdu. Qohumlar bildirirlər ki, itin davranışları hər zaman normal olub. Faktla bağlı araşdırma aparılır.